Ramazanoğlu Emin, Real News Info.com haber saytının tesisi ve baş redaktörü. Bildiğiniz gibi burada yığışmakta məqsədimiz Beynəlxalq Mətbuat Mərkəzində bir güclü konferansın təşkil olunmasından bağlı yığışmışıq. Yəni buraya gəlməkdə məqsəd Həmzə və Nahidə Qaraciyər Serozundan 5 ildir ki, artıq əziyyət çəkir. Bununla bağlı dəfələrlə Səhiyyə Nazirliyinə aidiyyatı qurumlara müraciət etsə də müraciəti əsassız olaraq qalır. Baş verən nədir? Hələ ilk öncə onu deyək ki, cəmaatın xəstə ayağını qoyur, sağ ayağını kəsirlər. Yəni bir bəndən üzvülən nə isə bir balaca bir şey olar, onu dəyişək salasan, bu Azərbaycanda gedən insan ağlına gəlməyən öz xalqına qarşı həm fiziki, həm mənəvi genosidin təzahür forması. Təsəvvürləyin, dünənləri mən təsadüfən sayta baxanda Strateq saytında belə bir şey gördüm. Azərbaycan səhiyyəsi dünyada axırıncı yerlərdən birindədir daha doğrusu. 55 ölkənin içində 53-cü olubda. Siz təsəvvür edin, gör nə gündədir. Təkcə bu fakt, onu verir ki, nəinki səhiyyədən başqa hər şeylə məşğul olan bir bizim səhiyyə naziri istifa verməliydi. Həmin andan həbs atılmalıydı. Bu söhbət ondadır ki, günləri xaciyə millətin genosidinə xalqın və siyasi qurumların hüquq mühafizə orqanlarını laqeyd son dərəcə laqeyd münasibətidir. İnsanın körpələrimiz ölür, səs çıxardan yox. Doğuş vaxtı işıq sönür, səs çıxardan yox. Gül kimi balalarımız adi xəstəlikdən ölür, səs çıxardan yox. Amma siz təsəvvür edin, bir təzada baxın, mən deyirsiniz, əsəbimdən, ürək ağrısından belə bir balaca gülümsündür mü? Acı təbəssüm məndə yarandı ki, əgər bir ölkənin səhiyyə naziri səhhətinin düzəlməsi üçün xaricdə girməcə alırsa, bu adamın səhiyyə naziri qalması dövlət başçısının adına ləkədir. Xalqımıza ləkədir. Belə şey olmaz axı. Bu millət, ha vaxt biz ailəsiyik, mən bilmirəm. Çörk uşaqlara baxırıq da, təsəvvür edin, indi bir günləri hörmətli jurnalistlərimiz var və ümumiyyətlə jurnalistlərimiz var. Onlar əlində tutduğu silahın qədri qiymətini bilmir çoxu. Mən təqviyyə ki, qeyrətli, ləyaqətli, xalqının nəfəs alan, xalqın acısı ilə ağlayan qeyrətli jurnalistlərimizi demirəm. Bəşəriyyət peyda etməli, fəaliyyətdə bax, insan tanımağa başlayandan insanların bəşəriyyəti icad elədiyi ən qüdrətli silah qələmdir. Amma bu günlə qələm həqiqəti, haqları qoyub, məddahlıqla məşğuldur. Böyük əsəriyyət. Ona görə də mən çox xahiş edirəm ki, jurnalistlər o misyanı çiyinini alıb daşıyanlar, Allah'a şükür, indi böyük baha şeydir, hər ayın bir telefonu var, orada da videoda çəkmək olur. Düşünlər, bütün görsünlər ki, bu analog olmayan ölkəmizdə erməni kilsəsini remont eləyənlər, təmir eləyənlər, xalqın pulundan erməni kilsələrinə işıq verənlər, dünyada analog olmayan ölkənin hansı fonddan milyardları aparıb başqa-başqa ölkələrdə məktəblər, uşaq baxsalar və digər park salanlar, heykəl qoyanlar və alsınlar, baxsınlar görək. Xalqın bir namuslu qeyrətli xanımları kəndlərdə, Budayar bəydən qalma tövlələrdə doğum evində uşaq dünyaya gətirirlər. Bax, bunu keçib, özdə ki, bura gərək siz bu təşkilatçılar, cavandılar hələ ürəklədir. Bura birbaşa Oqtay, nədir, o Şirəliyev nədir, onun özünü dəvət edir. Valla, və nə deyək, gəl görə qədər ki, sən bunu nə edəmsən? Ona görə də mən bunu çox ürək ağrısı ilə qeyd edirəm və hesab edirəm ki, Səhiyyə Nazirinə buradan mesaj göndərmək lazımdır ki, heç olmaz sən bir Abrahaya gəl, istifa ver. Azərbaycan insanlarının bu fiziki genosidinə son qoyulsun. Əgər bir ölkədə prezidentin xəyin elədir,
11 il nazir olan Milli Təhlükəsizlik Nazirinin başında bu oyunlar gəlirsə, gör nazir o naziri nə hala salıbsa, onu daha düzəltmək mümkün olmadı, o naziri ləğv elədi. Belə getsə, referendum keçirilir və referendumda prezidentə böyük səlahiyyətlər verilir. O da bir balaca işləsə Azərbaycanı ləğv eləyib, təzərdən nə isə bir şey düzəltməli olacaqlar. Mən bunu heç çəkinmədən deyirəm. Yəni, prezident bu günləri biz Oktay Şirəliyevi bir detal kimi ortaya qoymuşuq. Oktay Şirəliyevi hansı keyfiyyətlərinə görə nazir təyin edilibdilər? Və doğrudan dedi, bəzi şeylər demək lazımdır ki, görürsən bəzi şəhərin mərkəzi hissələrində, rayon mərkəzlərində yaxşı abad xəstəxanalar, klinikalar düzəlibdir. Amma o xəstəxanalarda gətirilən bahalı tibbi ləvazimatları istifadə oluna bilmir. Azərbaycanın bir qismi İrana, bir qismi Türkiyə, bizim möhtərəm, hörmətli nazirlərimiz, idarə rəisləri, təyinatlı deputatlarımız da hamısı xaricdə malicə olunurlar. Və onda bunlar nəyə xidmət edir, kimə xidmət edir? Mən vaxtınızı çox almaq istəmirəm. Bu tədbirin təşkilatlarına təşəkkürümü bildirirəm. Amma bir balaca gərəksiz çox əvvəldən başlayıb bunu elə tədbir keçirəyidiniz ki, bura Səhiyyə Nazirinin heç olmasa mətbuat xidməti gəlib oturuydu. Məcburən gəlib oturuydu. Siz bundan sonra bu iş fəaliyyəti ilə davam elətdirilməyəzi mən təhlib eləyərdim. Hə vaxt olsa biz bu şeylərin qarşısını almaqdan ötəri ümumi sözümüzü, qaldırmağa hazır olmalıq. Yoxsa valla bizi məhv aparırlar. Mən çox danışmaq istəmirəm, vaxtı çox almaq istəmirəm. Mən hesab edirəm ki, bu günləri prezident hər danışığında 92-ci ildə bir il hakimiyyətdə olmuş adamları, yəni hakimiyyətin o dövrdə səhvlərimiz də olubdur təbii, təhqir eləməklə məşğuldursa, 23 il ki rejimin son 13 ilini bilavasitə idarə eləyən İlham Əliyevdən soruşulmalıdır bu şeylər. Həmzə İbanaydə, Cülağa qızı, 1990-cı ildə Lənkəran rayonunda dünyaya göz açmışam. 5 ildir ki, qaraciyər sirozu xəstəliyindən əziyyət çəkirəm. Bununla bağlı bir çox yerlərə müraciət etsəm də, lakin müraciətim cavabsız olaraq qalıb. Çox istərdim ki, buradan səsimə səs verilsin, hörmətli prezidentimiz, cənab nazirimiz bir ətrafa baxsın, görsün ki, dövlətinin gəncləri, vətəndaşları xəstəliklərdən əziyyət çəkir və bununla bağlı da bir qərar qəbul etsin və səsimə səs versin ki, bir gənc Azərbaycan vətəndaşı ölümlə çarpışır. Və bura gələn qonaqlara da təşəkkürümü bildirirəm. Adın nədirsən? Əli. Neçə yaş oldun Əli? 6. Məktəbə gedirsən? Bəli. Hansı məktəbə gedirsən? Təmir zaman olmadığımı, ortam məktəbə gedirəm. Ağlanaq mı? Vaydı. Yazı yaza bilirsən? Bəli. Bir yazı yaza bilirsən? Hətta orada xanıma qarşı olan, necə deyim, insanlığa layiq olmayan hərəkətlər bir mətbuat işçisi kimi bizdə dərin bir izlər bıraxdı ki, biz bu anı neçə illər unuda bilməyəcəyik. Çox təəssüf edirəm ki, bugün Səhiyyə Nazirliyinin mətbuat xidmətindən də bizə yaxınlaşdırdılar
Və bildirdilər ki, bu material efirlərə getməsin, bu material verilməsin. Çünki bu onlar üçün ağır bir fəsadlar idi ki, bugün ictimaiyyət həmin anları qınağa çəkir və onların hər kəsə, necə deyim, nahidə kimi minlərlə, yüzlərlə xəstəmiz var ki, bugün onlar şəfa tapa bilmirlər. Mən sual verdim hörmətli mətbuat xidməti. Siz səhiyyə üçün bugün hansı uğurumuzdan danışa bilərsiniz? Onlar qeyd edir ki, özə şərəflə qeyd edirlər. Bugün dünyanın hər bir yerində səhiyyədən narazılıq var. Anlaya bilmirəm. Əgər bizim ölkədəki kimi hansısa bir ölkədə narazılıq varmı, mən bunu başa düşə bilmirəm. Adi bir statik rəqəmləri sizlərin diqqətinə cəlb eləmək istəyirəm ki, bu günə qədər Azərbaycanda qaraciyər transplantasiyasına 11 nəfər cəlb olunur. 11 nəfər. Bunlar da ki, məlumdur ki, xarici ölkələrdə 60 minə, 150 minə başa gələn bir prosedurdan keçiblər. Bugün Azərbaycanda, deməli, tək qaraciyər sirozundan, yəni hepatit B və hepatit G virusları istisna olmaqla 260 nəfər Nahidə xanımın timsalında xanım və bəylər əziyyət çəkir, hər gün ölümlə çarpışır. Və bunların qaranlıq taleyi bugünkü günümüzdə Səhiyyə Nazirliyinin əgər necə deyərlər, vecinə almırsa, biz hər hansı bir uğurumuzdan və yaxud da rayonlarda ağ binaların tikintisindən söhbət aça bilmərik. Çünki bu binaların tikintisinə yüzlərlə, milyonlarla pullar cəlb olunur. Ancaq onun içində o aparatları istifadə etməyə bir həkim yoxdur. Bugün sual verirəm, hörmətli nazirlik işçiləri, bizim nazirimizi çağırın, xanım öz sözünü ona desin, sual ver, cavab verir. Bugün bizim hörmətli nazirimiz yoxdur burada. Sual edirəm, haradadır? Almaniyada müalicə alır. Əgər bir ölkənin Səhiyyə Naziri Almaniyada müalicə alırsa, biz heç vaxt Səhiyyə Nazirliyimizin uğurundan və gələcəyindən danışa bilmərik. İlk baxışda Nahidə xanımın məsələsi adi məsələdir. Çünki minlərlə belə vətəndaşımız var ki, vaxtında öz layiqli müalicəsini almır və ömür boyu əzab çəkir. Eyni zamanda Nahidə xanımın məsələsi ona görə müstəsna bir məsələdir ki, bizim Səhiyyə Nazirliyi konstitusiyaya görə vətəndaşların sağlamlığının keşiyində durmağı bozulan Səhiyyə Nazirliyi onun müalicəsindən imtina edir. İstər Lənkəran xəstəxanası olsun, istər İspanın digər müalicə məsələləri olsun, istərsə də Səhiyyə Nazirliyi hər vəclə onun müalicəsini həll etmirlər, onun sağlamasına çalışmırlar. Əsas səbəb budur ki, onun pulu yoxdur. Pulu yoxdur deyə bu adam deməli, belə çıxır ki, həyatdan məhrum olmalıdır. Biz Nahidə xanımın məsələsi ilə bağlı sosial şəbəkələrdə tanış olandan sonra bizim bir hüquqşünaslar qanunçuluğu orada qrup var. Həmən qrupda bir qrup sayılan, seçilən, tanınmış hüquqşünaslar var. Biz qərar aldıq ki, biz də məsələyə müdaxilə edək, öz münasibətimizi bildirək. Bununla bağlı biz bu ayın 26-sında Səhiyyə Nazirliyi orta şikayət olunda rəsmi müraciət hazırladı. Və mən həmən müraciəti Səhiyyə Nazirliyinin elektron səhiyyə adlanan, belə deyək ki, elə bir şey vətəndaşları qəbul şöbəsinə bura təqdim etdim. Əvvəlcə bu şöbənin müdiri Sevda Qaparova bizə mənə bildirdi ki, bəs biz ona hər cür müalicə təşkil eləmişik, o imtina eləyib. Xəstəxanalar demişik, 5 nömrəli xəstəxana, Respublika xəstəxanası, heç birinə o istəməyə müalicə olmaq. Mən ona izah elədim ki, sizin o xəstəxanalarınızda elə bir acınacaqlı vəziyyət var ki, heç kəs orada qışın uzadıb ölmək istəmir. Əgər sizin 5 nömrəli xəstəxanada adi valeriyanı düşüb gedib aprikdən göstərib almalısınsa, ayrı hansı dərmandan siz xəstəni təmin edəcəksiniz. Və Sevdə xanım bildirdi ki, bəs mən xahiş elədim ki, Səhiyyə Nazirliyinin səlahiyyətli nümayəndələrinin bir nəfərlə mən görüşməliyəm, bu haqda söhbətləməliyəm. O mənə bildirdi ki, saat 2-də o təcili tibbi yardım şöbəsinin əməkdaşı Tərinə xanım sizlə görüşəcək. Və belə razılığa gəldi ki, və görüşürük söhbət əsasında, onlar özləri təkid edirlər ki,
Nadir Həmzəyevə, Həmzəyevə gəlib bir nömrəli xəstəxanada orada müayinə olunsun, müalicə olunsun. Ondan növbəti addımları biz onda müəyyənləşdirə bilərdik. Biz belə də razılaşdıq. Amma saat 2-də mən həmin o elektron səhifəyə gələndə tam başqa mənzərənin şahidi oldum. Nəinki Tərənə xanım görüşə gəlmədi. Hətta o Sevda xanım da, Nailə xanım da, Daşdəmirova Nailə xanım da onlar elə bir istək göstərdilər ki, və gizlətmədən dedilər ki, Nailə burada şou göstərir, ona görə də bu bizliyi görür. Deyirəm, sizin hər birinizin əgər həyatı təhlükədə olsaydı, Allah bilir nə göstərərdiniz. O nə istəyir? O sadəcə öz konstitusiyanın hüququnu tələb edir. O müalicə olunmasını tələb edir. Bir sözlə, onlar nəinki görüşdən imtina edirlər, eyni zamanda bizim müraciətimizi belə qəbul eləmək istəmədilər. Gör, bu Səhiyyə Nazirliyinə nə qədər anarxiyyə, nə qədər özbaşınalıq, nə qədər dərəbəyli idi ki, nə ona izah edir, bizdə belə bir qayda yoxdur müraciətini götürməyə. Bu situasiyanı, o qadı videonu ki gördüm, təsadüfən gördüm mən. Mən biraz bu səhiyyə sisteminə çox uğraşmış adamam. Valla mən hesab eləmirəm, Oqtay Sirəliyə burada günahkardır. Mən hesab eləmirəm burada, nə bilim, o dediyiniz xanımlar, o da doktorun, o Nagir Asqalı xanım. Bunların problemlərdir, bunlar bilirsiniz nədirədir. Mən çox qısa bir şey deyəcəm. Bu sesli siyahısı deyə bir şey varmı? Oraya çox və də hər həmçə bir olur. Oraya ölmüş adamların adlarını yazırlar da. Adamın adını yazırlar ki, bu da sonra da baxırsan, gedirsən onun yerinə qol çəkilir, o gəlib səs verib. Bax, Səhiyyə Naziri Oqtay Sirəliyev başda olmaqla bütün Səhiyyə Naziri oturanların hamısı təxminən ölü siyasına salınmış, seçici siyasına salınmış ölürlər kimi şeydir. Bunlar orada oturublar maaşlarlarla, pullarlarla, paketlərlarla. Onlar deyiblər, sizin nə işiniz var, cəmaat müalicə olacaq, olmayacaq. Yəni, mən o gördüm, o qadının harayına, demək, bütün bəlkə də dünya onu eşidirdi, Səhiyyə Nazirliyindən bir adam, hətta qapıcı belə çıxıb soruşmaq ki, nə istəyirsiniz? Yəni, siz burada nə ummaq istəyirsiniz, nə gözləyirsiniz, bu Oqtay Sirəliyevdə niyə umursunuz? Bu ölkədə sistem var, sistemin böyüyü var, sistemin başı var. Bu sistemin kəlləsiz oturan adam var. Zəhmət çəksin ya bu ölkəni idarə eləsin ya da imkan versin insanlar gedib. İndi dünyanın hər bir yerinə olsa səfərlənib gedirlər, bir üzrün gedirlər. Cəmaat gelsin harada. Yəni biz bu variantlarla yol tapa bilsək bizim işimiz bu olmayacaq. Ya insanlar yaşayır ya da yaşamır. Bizə desinlər ki, yaşamın qunuz vermirik sizə, biz işimizi bilək. Ya bu yazıq, qadın yazıqdır, valla o uşaq yazıqdır. Mən biraz da, nə bilim valla, mən deyəcək sözüm yoxdur. Mən buralardan heç nə umuram, buralardan biraz cəsa diləmək istəmirəm. Cəhənnəm olsun hamısı, başda da öz olmaqla çıxsınlar, geçsinlər ya da biz işimizi bilək. Miting olmuşdu, orada bizi həbs elədilər və işlədilər. Məni döyüblər orada təhsilxanada. Səhərdə həkimə göstərirəm ki, bütün qolum göyərim, göymədəm ağrıyır, dizliklərim olur. Biz bir 10 günü söhbətdir. Həkim deyir ki, mən yaza bilmərim sən burada döyülmüşsən. Deyirəm, bilirsən axı, elə yaza bilmərim. Səhərsi gün təcili tibbi yardım gəldi, yalandan yazdı, elə yox, biz apara bilmərik səni. O təcili tibbi yardıma deyir, döyülməsəniz məni həkim aparmaq şey. Ki, bədəmdəki göylərə, onun Osman gəldi, vəkilin gəldi. Yəni, bu Səhiyyənin biri. Həkim deyib, bədəmdə göyləri görür, mədəmin arasına qalxa bilmirəm. Deyir, yox, biz məhəsə bilmək və buradan çıxandan sonra apellyasiya məhkəməsinə bilmirəm. Hörmətli vəkil Əsədər Mustafayev apellyasiya məhkəməsinə bilmirəm. Prokuratur yazında şikayət edir ki, bu nə qədər göyülür, həkim deyir, mən sənə göyülür, məhəsə bilmərəm. Amma görür özü. Səhiyyəmizin şikəst qoyduğu bu insanlara, Nahidənin timsalına, minlərlə, yüzlərlə insana sahib çıxsın. Əgər bu idarə etməni bacarmırsa, mən çox xahiş edirəm hörmətli prezidentimizdən. Onun əvəzinə layiqli olan bir insanı gətirsin ki, Nahidə kimi insanlar bugün adi qaraciyər sirozundan əziyyət çəkir. Dövlət proqramında bunun müalicəsi yoxdur. Git, öl, sənin yaratdığın bir şoudur deyərək Səhiyyə Nazirliyi buna münasibət bildirirsə, mən burada sözümü kəsmək istəyirəm, heç bir uğurdan danışmaq istəmirəm.